Salam, hər vaxtınız xeyirli olsun dəyərli izləyicilərimiz. Bugün sizə Xırdalanda Ağbaq yaşayış kompleksinin arxasında belə bir kupsalı, iki otaqlı həyət hissə kimi təqdim edirik. Hal-hazırda evimizin giriş hissəsindəyik. Bura evimizin giriş hissəsidir. Belə bir geniş dəhlizi var. Evimiz kürsülü evdir. Həyəti yoxdur. Həyət olmadığının həyətini çəkmədik. Bura evimizin giriş hissəsidir. Kürsülü evdir, kupçası var. Burada solda yerləşir evimizin sanitar qovşağı. Kombi xətti çəkib, radiatorlar quraşdırılıb. Burada yerləşir evimizin mətbəxi, mətbəx mebeli kombi qalacaq, götürülməyəcək. Gözəl səliqəli evdir. Çox otaqlıdır, kupçası da var. Bura evimizin qonaq otağıdır. Belə bir geniş işıqlı qonaq otağı var. Bir daha təkrar edirəm, evimizdə kombidir, mətbəx mebeldir, götürülməyəcək, qalacaq. Evimiz kupsalı evdir, iki otaqlıdır. Qiymət 39 min manatdır, real müştəriyə indirim olacaq. Bu isə evimizin ikinci otağıdır. Bir daha təkrar edirəm, evimiz yerləşir Xırdalanda Ağbaq yaşayış kompleksinin arxasında. İki otaqdan ibarətdir, kupçalıdır, həyəti yoxdur, qiymət 39 min manatdır, real müştəriyə indirim olunacaq. Satışda başqa evlərimiz də var, zəng edib əlaqə saxlaya bilərsiniz. Sizin də satışda eviniz varsa, tez bir zamanda satmaq istəyirsinizsə, bizimlə əlaqə saxlayın, gələk çəkiliş edək, tez bir zamanda satılmasında yardımcı olaq. Hələlik bu qədər, kanalımıza abunə olmağı unutmayın, sağ olun, var olun.